Sen özünü bu kadar üzme. Narahat olma, her şey düzelecek. Ramil'den ne haber var? Ömer Bey, Hakim Bey'in ofisinden zeng eləmişdiler. Ve? Hakim Bey layihədən geri çekil. Verdiği pulu da kısa zamanda geri istiyor. Açığı belə davam eləsən iflas olacaq. Nigar bu qədər şey elədikdən sonra məncə ona vəlayəti verməzlər ana. Aysel, mən işimi şansa bıraxa bilmərəm. Başa düşürsən məni? Mən hazıram. Başlaya bilərik.